Salam, əziz Azərbaycan xalqı, təbiət sevərlər. Bildiyiniz kimi 2024 Azərbaycanda yaşıl dünya ilidir və biz Azərbaycan Bağçılar İttifaqı olaraq bu sahədə öz tövsiyəmizi verməkdəyik və Azərbaycan təbiəti uğrunda Azərbaycan təbiəti inkişafı, su hövzələrimizin can bioresursları və qorunması sahəsində işlər görürük, əməkdaşlıq da eləyirik Ekologiya Nazirliyinə və Azərbaycanda Daxili İşlər Nazirliyinin Nəqliyyatda Su Polisi İdarəsi ilə əməkdaşlıq eləyirik və bir sıra demək, qeyri-dövlət təşkilatları ilə da əməkdaşlığımız var. Bildiyiniz kimi Azərbaycan Respublika Nazirlər Kabinetinin qərarına görə may ayının birindən Xəzərdə balıq sənaye, balıq ovu qadağandır. Sentyabr ayının birinə qədər. Və təəssüflər olsun ki, Ekologiya Nazirliyi bu qadağaları elan edəndə dəqiqliyi ilə elan etməyi də, dəqiqliyi ilə bu moratoriumu dəqiqliyi ilə də heç olmasa elan verə bilmirlər. Dəqiqliyi ilə bizim millətə, balıqçılara nə heç kimə çatdıra bilmirlər. Və mən bir neçə dəfə Ekologiya Nazirliyinə müraciət etmişəm ki, bu barədə dəqiq məlumat verilsin. Yenə bu yaxınlarda bir məlumat verildi. Elan edildi ki, aprel ayının birindən sentyabr ayının birinə qədər daxili su hövzələrində sənaye balıqçılığı qadağandır və sonra əlavə etmişdilər, yəqin görmüsünüz çoxlarınız. Və buna həvəskar balıqçılığı, həvəskar idman balıqçılığının aidiyyatı yoxdur. İndi hamı bunu belə qəbul edib. Əgər siz bunu elan verirsinizsə, bunu ayrı elan verəcəksiniz. Bunun ayrı vaxtı var, ayrı müddəti var. Bunun yanına qoşmağınız nədir ki, camaatı çaşbaş salmısınız? Mən buradan hər kəsə deyirəm, bütün balıqçılara deyirəm. Təkcə Azərbaycan Balıqçı İttifaqının üzvlərinə deyil, Azərbaycanda nə qədər ki həvəskar və idman balıqçıları var, hamı mənə diqqətlə qulaq assın ki, sonra heç nə anlaşılmazlıq olmasın, heç kim üçün anlaşılmazlıq qalmasın. Mən bir daha deyirəm və mən keçən ildə, hərçənd bəzi o nətər deyim, düşüncəsizlər, bəzi o xainlər ki, o insanlar ki, Azərbaycan təbiəti, Azərbaycanın su hövzələri, balıq ehtiyatları və Azərbaycanın səylənməsi onları maraqlandırmır, onları şəxsi mənafe maraqlandırır. Onlar şayə yaymışdılar ki, bu həvəskar balıqçılara qoyulan qadağa Əfqan Əliyevin işidir. Mən onu da deyirəm ki, deyə bilərəm ki, bu qadağa Ekologiya Nazirliyinin Bioloji Müxtəliflik İdarəsinin birdən göz gəzdiriblər. Burada Firdun Əliyevin bir köməkçisi var. Bunu mən özü ilə görüşdən sonra müzakirə üçün bizi çağırmışdılar Ekologiya Nazirliyinə. Amma bunlar müzakirənin nə olduğunu özləri də bilmirlər. Yəni, əgər sən bir qurum işçisi olaraq, əgər bu sahəni sən mənə çağırıb deyirsənsə, bu işi mən eləmişəm və buna görə dəlil də gətirməlisən ki, bu nəyə görə bu tətbiq olunub, hansı əsaslara, hansı kriteriyalara görə bu qadağa tətbiq olunub. Deməli, mən Ekologiya Nazirliyinin Bioloji Müxtəliflik İdarəsində görüş keçirdik müzakirə adıyla sadəcə mənə təqdim olundu ki, qadağa biz birdən-birə ayılmışıq ki, haçansa qadağa olub həvəskar balıqçılarına may, iyun ayı. Biz də onu tətbiq elədik.
Bunu əslində tətbiq eləmək normal bir şeydir. Amma mən əvvəlcə bax bu müraciətlərdir, bu bizim Azərbaycan Balıqçılar İttifaqının Ekologiya Nazirliyinə təqdim etdiyi, yəni etdiyi kürülü ana balıqlardır, kütün balıqlarıdır ki, bunlar açan olub, onu da deyəcəm sizə. Demək, noyabr ayı, 2023-cü il, əvvəl qoy birinci, fevral ayı. Fevral ayı 2023-cü il ilk dəfə biz Ekologiya Nazirliyinin burada imzası da var qəbul elədikləri haqqında. Görürsünüzmü? Demək, fevral ayında biz kürlü ana balığı, kütün balığı, Xəzərin balığını biz, üzr istəyirəm, özümüz dünyaya gətirməmişik yəqin ki. Bunu biz Xəzərin sahillərində olan çaylara, Xəzərə birləşən kollektorlardan, çaylardan, sizin kvota verdiyiniz insanlardan biz almışıq. Anonim olaraq almışıq, çünki onlardan bu brakonyerlərdən almışıq. Daha dəqiq desək, brakonyerlərdən almışıq və bu hər balığa 50-60-70 manat verilib. Bu kürlü balığa. Biz özünüz də bilirsiniz. Hamı bilir bu balıqların qiymətini, 2 kilo, 2 kilo yarım balıq, kürülü kütüm neçəyədir. Bu 23-ü, noyabr 23-ü, bu hamısı burada Ekologiya Nazirliyinin təsdiqləyici sənədi də var. Demək, burada göstərir 50 ədəd ana kütüm balığı aprel ayının 4-ü, Mart ayının 4-ü 3-cü ay, 2024-cü il, yaxşı diqqətlə baxın, Ekologiya Nazirliyi də diqqətlə baxsın, adiyyatı qurumlar, ölkə rəhbərliyi də buna diqqətlə baxsın. Sonuncu, demək, 12-si, aprelin 12-si, 12-si 4-cü ay və bu bizim Ekologiya Nazirliyinə göndərdiyimiz bu balıqları Lənkərandan balıqartırma zavodunda qəbul eləmədiklərinə görə biz həmin 50 ədəd kürlü kütün balığını aprelin 12-sində Lənkəranın Xəzər dənizinə Lənkəran zonasında buraxmışıq bu Qızlağac tərəfdə ki, o tərəflərdə bilirsiniz balıqların kürləmə yerləridir, populyasiya yerləridir. Demək, bu belə və bu bizim təhqiqatlar. Bu bir, bu iki, bu üç. Bu da təhqiqatlardır ki, noyabr ayından aprel ayına qədər, aprelin ortalarına qədər Xəzərdən sahilə birləşən kollektorlar, çaylar, Xəzərə birləşən şirin sular hamısının demək Xəzərə birləşən hissəsi burada qanunda da var, Ekologiya Nazirliyinin qanunlarında var. Kvota verən qurum Ekologiya Nazirliyinin Bioloji Müxtəlifli İdarəsidir yenə. Ekologiya Nazirliyi bu kvotanı verəndə yəqin ki, şaqayda bilirsiniz, hal-hazırda orada 3-4 dənə katol var. Həmin katollar, qəfəslər qanunsuzdur. Bugün onlar sökülməlidir, amma hər il onlar yerində olur. Axır ki, mən bir ay bundan qabaq, bir ay yarım olar bundan qabaq, Ekologiya Nazirliyinin öz işçilərinin, Ekologiya Nazirliyinin məsul işçilərinin, onların adlarını çəkmirəm, Ekologiya Nazirliyi dedi ki, Əfqan müəllim, o kaçollara biz icazə verməmişik. Onlar qanunsuzdur. Onlar qanunsuzdur və onların bizə heç bir dəxli adiyyatı yoxdur. Amma neçə illərdir. Bizə alladırdılar ki, bunlar təhqiqat institutundur, Ekologiya Nazirliyinin təhqiqatı üçündür. Amma
Bu gün aydın oldu ki, onlar heç bir təhqiqat institutunda deyil, heç bir sənədlər də yoxdur orada balığı tutmağa. Amma çox təəssüf ki, bu gün də həmin kaçollarla künlü balıqlar məhv edilir. Amma qadağan başlayır may ayında. Qadağa kürü ağzınızda populyasiya, əgər kürüdən azad olunan populyasiyadan sonra kürü vermə dönəmindən sonra balıqların inkişafı üçün şəraitlər yaradılıbsa, onların böyüməyisi üçün bu qadağalar qoyulubsa, bu ayrı bir məsələdir. Amma belə deyil, sizin Ekologiya Nazirliyinin elan etdiyi balıqların kürü vermə dövrü başladığı üçün bu qadağalar qoyulur. Mən noyabrın ayının ilk günlərindən başlamışam demək, təhqiqat aparmağa. Hər həftə 2-3 səfə mən kürlü balıq alırdım. Lənkəran çaydan, Şaqaydan, Şirvan kanaldan, Kür çayından, hər yerdən, bütün dəniz kənarı bazarlardan, bütün balıqlar kürlüdür. Bunları da mənim səhifəmdə, Azərbaycan Balıqçılar İttifaqının səhifəsində, TikTok səhifəmizdə, Instagram səhifəmizdə hamısını görə bilərsiniz. Mən bir daha demək istəyirəm ki, qoyulan bu qadağa həvəskar balıqçılığına bu qadağanı yığışdırmırsınız. Eyb yoxdur, yığışdırmayın. Amma əslində qadağa qoyulmalıdır. Həvəskar balıqçılığına da qoyun. Yanvar ayı bütün balıqlar kürülü olur. Yəni, Xəzərdən sahilə yaxınlaşan balıqlar kürülü olur. Fevral ayı, mart ayı, aprel ayı. Onu da deyim sizə, mən Azərbaycana öz vətənimi sevdiyim üçün, Xəzər dənizini sevdiyim üçün və burada balıqçılıq eləməyi sevdiyim üçün və mənim yeganə balıqçılıq elədiyim əsas ay aprel aydı. Siz bu təhqiqatları nəzərə alaraq qadağanı qoyun. Aprel ayına qədər, may ayının 15-inə qədər mən sizlə razıyam və mənim Ekologiya Nazirliyindən nüfuzlu olaraq biz, Azərbaycan Balıqçılar İttifaqı, bizim sözümüzü eşidəcək bu millət, bizim sözümüzü qəbul eləyəcək və bu qadağalara da əməl eləyəcək. Amma bu gün qoyulan qadağa, həvəskar balıqçılığına qoyulan qadağa, demək, bunun heç bir adiyyatı yoxdur. Mən yenə deyirəm, əgər bu qadağa qoyulubsa, balıqların kürü vermə dönəmindən sonra balıqların inkişafı və böyüməsi üçün bu ayrı bir məsələdir. Bəli, müəyyən balıqlar var ki, onlar yayda kürü verir. Amma əgər söhbət qoyulan qadağa kürü vermə dönəminə düşürsə, niyə fevral ayı, mart ayı, aprel ayı qoyulmur? Çünki, indi mən açıqlayayım bunu niyə. Çünki kvota verilir ilin əvvəli. Yanvar ayı və yanvar ayı verilən kvota Xəzər dənizinin Şirvan kanaldır, Şaqaydır, bir neçə yerdir. Onlara kvota verilir rüşvət müqabilində, onlar Xəzərin ağzını zəbt eləyirlər və oradan, indi əlimin altında deyir, onların siyahısı da var idi mənə, hansı quruma, hansı kimə nə qədər pul verilir oradan və aprel ayının sonuna qədər bunlar burada balıqçılıq, brakonyerliyi eləyirlər və Xəzərdə olan qiymətli kürlü balıqları məhv edirlər. Əgər siz Xəzərin, mən buradan Firdun Əliyevlə dəfələrlə görüşmüşük, Firdun Əliyevə mən bildirmişəm ki, Firdun müəllim, bu kvota verirsiniz, mən sizin kvota verdiyiniz insanları xaçmazına tutmuş, bunu sizin balıq kvota verdiyiniz insanlardan soruşa bilərsiniz. Xəzərin qızıl balığı qış ayları, noyabr, dekabr, yanvar, fevral. Bu vaxtlar bunlar sahilə yaxınlaşır, əsas haradı, Qaradağdı satdığınız və məhv etdiyiniz Qaradağ Azərbaycan Respublikasında
yeganə Xəzər dənizini deyirəm, yeganə qızıl balığı zavodu satılıb bir səriştəsiz bir adama, o da orada brakonyeri ilə məşğuldur. Həmin Xəzər dənizi, Qaradağ balıq artırma zavodu satılıb bir brakonyerə, həmin insan orada qanunsuz, heç bir sənədsiz nərə balığı saxlayır, böyüdür, satır və həmin zonanı torlatdırır və brakonyerli ilə məşğuldur. Mən bir keçən il, 2 il bundan qabaq bu Qaradağ balıq artırma zavodu haqqında çıxış eləyəndə mənə dedilər ki, həmin adam balıq artırma ilə məşğul olacaq, ölkəmizin su hövzələrinə xidmət eləyəcək. Həmin adam hazırda brakonyerli eləyir. Mən buradan o xahiş eləyənlərə də deyirəm, həmin insanlara deyirəm ki, mənim burada sizin heç birinizdə ehtiyacım yoxdur. Mən heç kimin burada nə adından istifadə eləmişəm bu vaxta qədər, nə də heç kimə. Mən kiməsə axsaqqal demişəmsə, mən hörmət edib axsaqqal. Mənim başıma nə tac qoyublar, nə də mənim arxamda durublar. Biz Azərbaycan təbiətinə qulluq eləmişik, yenə də eləyirik, bundan sonra da bacardığımız qədər eləyəcəyik. Mən bir daha deyirəm, bu günləri brakonyerlik baş alıb gedir və çox şükür ki, mayın birindən çox hörmətli əsas sözünə əməl edən mən bir insan tanıyıram ki, o insan keçən il dedi və bir kater Xəzərə buraxılmadı. Daxili İşlər Nazirliyi Nəqliyyatda Su Polisi idarəsinin rəisi Rövşən Eyyubov, çox sağ ol mən deyirəm buradan Rövşən müəllimə ki, keçən il bir kater də Xəzərə buraxılmadı. Bu il də elə olacaq, mən inanıram ki, bu ildə Xəzərə bir kater də buraxılmayacaq. Amma bir daha deyirəm, həvəskar balıqçılığına isə qoyulan qadağa brakonyerliyə xidmət edir. Çünki həvəskar balıqçılar da siz də mənə diqqətlə qulaq asın. Həvəskar mayın birindən sazan çəki balıqları daxili su hövzələrində başlayır kürü verməyə. Mayda başlayır, mayın ortalarına qədər kürü vermək üçün. Bu Şəmkir tərəfdə neynirlər? Orada bu Şəmkir qes var bilirsiniz də, orada qesdə suyu qaldırırlar, buraxırlar yulğunluğa. Həmin balıqlar, çəki balıqları həmin yulğunluğa üst tutur, kürü verməyə və tok aparatları işə düşür. O diqqətlə qulaq alsın. Ona görə də mən həvəskar balıqçılara deyirəm, bu vəzifə sizin də borcunuzdur. Sizin də boynunuza düşür. Gərək elə balığa gedəsiniz, elə şikayət eləyəsiniz. Siz də gedin həmin yerlərə, istirahət eləməyə gedin. Gedin, çəkin o tok aparatlarını, yaxalarından tutun, polisə zəng vurun. Bax, budur, səbəb budur. May ayı balığın daxili su hövzələrdə populyasiya başlayır və daxili su hövzələrdə brakonyerliyə mane olan həvəskar balıqçılar aradan çıxarılmaq üçün, mane olmamaları üçün həmin qadağalar qoyulub. Mən sübut eləyə bilərəm, yenə deyirəm, bu mənim iyanə etdiyim balıqlardır. Hamısı noyabr ayından aprelin 15-inə qədər bizim Xəzərə buraxdığımız, dekabr ayında buraxmışdıq 40 ədəd, yadınıza gəlir, Nabranda. Aprelin 12-si buraxdıq 50 ədəd. Ekologiya Nazirliyinə vermişdik 50 ədəd, 20 ədəd 20 ədəd verdik, amma qalanın qəbul etmədilər. Bunlar biz bazar günü mən şəxsən bizim WhatsApp qrupunda 5 manat, 3 manat oradan uşaqlar, balıqçılar pul yığdı. Biz 400 manat təkcə maşına pul ödədik. O nəzərinizə çatdırım ki, ən ucuz aldığımız balığın da bir qiyməti 50 manatdır. Pul ödəyib göndərdik Lənkərana, gəlib qəbul etmədi Lənkərana balıq artırma zavodu.
ki, biz qəbul etmirik, Ekologiya Nazirliyindən bizə zəng eləsinlər, qəbul edək. Ekologiya Nazirliyindən Firudun Əliyev köməkçisi zəng elədi, yenə gəlib qəbul etmədilər. Biz məcbur olub həmin balıqları da, küllü balıqları da bıraxdıq Xəzərə. Mən bir daha deyirəm, nə qədər ki, Azərbaycanda balıqçılığa aid bir qurum yaranmayıb, balıqçılıq inkişaf etməyəcək. Bacardığımız qədər yenə biz də balıqçılığın inkişafı üçün işlər görürük, bundan sonra da görəcəyik. Və onu da deyim ki, bizim burada bir sənətimiz də var. Buyurun, onu tapın. Bir sənətimiz də var. Tapdım. Baxın, əziz balıqçılar. Azərbaycan Balıqçılar İttifaqı olaraq biz Ekologiya Nazirliyi ilə su hüceylərimizə buraxmaq üçün 50 min ədəd çəki balığı. Bu çəki balığı da, baxın, diqqətlə baxın. Bu 50 min ədəd çəki balığı ardasa bir tondan yuxarı eləyir. Və bəzi bilməyənlər üçün deyim, balaca bir dairəvi bir vannadan zatdan, yəni ləyən deyək, bunun hovuz deyək, hovuzun içinə 200 kilo balıq siz tökə bilərsiniz, bıraxıb bu 200 kilo balıq da 5000 edir, 5000 ədəd. Deməli, 200 min balıq, 100 min balıq bıraxmaq üçün Xəzərə gərək 2 ton yarım siz balıq bıraxasınız. Yəni, bunları da deyirəm ki, siz balıq bıraxdıq elan verəndə bunu hesablayın, heç olmasa riyaziyyatçı ilə hesablayın, heç olmasa balığın çəkisi ilə hesablayın. Siz özünüz-özünüzü yandırmayın. Hesablayın ki, görsünlər ki, sizin bıraxdığınız balıq 100 min deyil, 30 min deyil son bıraxdığınız balıq. Mən buradan deyirəm ki, biləsiniz. Sonda 30 min balıq bıraxmışsınız, amma balıqlarınızın maksimum 1500 balıq olub orada. Balıqların da çoxu xəstə az qalmaqdan barmaq boyda balıq bıraxmışsınız. Və bunlar hamısı nə qədər güzəşt eləmə, nə qədər göz yummaq olar. Nə qədər siz Azərbaycan təbiətinə düşmənçilik eləyəcəksiniz. Mən bir daha deyirəm. Bir də həvəskar balıqçılığı keçən il həvəskar balıqçılara aiddir. Kollektorlarda, yəni əsas cənub zonasındır, kollektorlarda kim ki cərimə olunub, qanuna baxmışam və bu qanunda belədir. Ekologiya Nazirliyi bunu gizlətsə də, Ekologiya Nazirliyinin tətbiq etdiyi həvəskar balıqçılığa edilən qanuna, burdan mən Əliyev Əfqan deyirəm, bunu biləsiniz. Kim keçən il kollektorlarda cərimə olunubsa, həmin cərməyə görə məhkəməyə müraciət eləyə bilər. Ekologiya Nazirliyindən həmin pulu geri almaqdan ötəri. Çünki həvəskar balıqçılığına qoyulan qadağa kollektorlara şamil olunmur. Bunu gizlədirdiniz, düzdür? Necə ki, uzun illər, 30 il aprel ayını gizlətmişsiniz. 2-3 il bundan qabaq biz onun üstünü açmışıq. Mən açmışam üstünü ki, aprel ayından daxili su hövzələrində qadağandı. Əslində, may ayından dənizdə eləmişsiniz. Və bir daha deyirəm, həvəskar balıqçılara aiddir bu. Kollektorlarda Şirvan kanal, Şaqay, Sarvan kanal deyirlər, Leynin kanal deyirlər, bütün hansı ki su hövzəsi kanalları melorasiya idarəsinə aiddir, təbii axar çay deyil, sonradan salınmış, sonradan suvarma məqsədi ilə düzəlmiş kanaldır, həmin yerlərdə qadağa tətbiq olunmur, həmin yerlərə qadağa şamil deyil. Bu da yəqin ki, təsəlli olar həvəskar balıqçılara. Bu qədər, xahiş edirəm mənim bu canlı yayımı paylaşasınız. Mən ümid edirəm ki, ölkə rəhbərliyi
bu işlərə. Milli Məclis mən görürəm ki, yəni fikir vermir. Bilirəm onların marağı yoxdur bu brakonyerlikdə. Amma təbiətimizin qorunmasında yaxşı olardı ki, maraqlı olsunlar. Çünki biz 10 ildir Azərbaycan təbiətinə xidmət edirik, şəxsi hesabımıza, yəni görülən işlərin Azərbaycanda bu görülən işlər hər şəhidin adına biz bir turnir keçirtmişdik, hər şəhidin adına biz öz hesabımıza bir ağac əkmişdik. Amma bəzi şərəfsizlər çıxıb deyir ki, Azərbaycan keçən il dedilər ki, birinci turniri biz keçirtmişik Azərbaycanda. Bunlar Azərbaycan düşmənidirlər, bunlar təbiəti sevənlər ola bilməz. Və biz gördüyümüz işləri 90% mən, Əliyev Əfqan, Azərbaycan Balıqçılar İttifaqı üçün Rusiyada qazanıb gətirib burada eləyirdim. Rusiyadan gələn mənim gəlirlərim burada xərclənirdi. Halbuki mən hazırda gördüyüm işlər yenə Azərbaycan Balıqçılar İttifaqının az da olsa köməyi ilə olunur. Gördüyümüz bütün işlər öz şəxsi hesabımızadır. Burdan mən həvəskar balıqçılara, burdan mən qrup üzvlərinə də deyirəm. Siz də bu işlərdə aktiv olun. Bu artıq bizim təbiətimizlə, təbiəti terror edənlərlə, su ölkələrini terror edənlərlə mübarizədir. Bir daha deyirəm, qadağa, çünki may ayına qədər Xəzər dənizinin kollektorlarına, Xəzərə birləşən çaylarda brakonyerlik gedir. Bunu bizim Azərbaycan Balıqçılar İttifaqının səhifəsində 100-ə yaxın təhqiqatlarımız var. Balıqların ünvanı da orada birini görsənir. Dilləri ilə də deyirlər, kürlü balıqdır və alınan yerlər də hamısı cənub zonasındadır. Bir daha deyirəm ki, çox adam deyir, burada kürü vermir, orada kürü vermir. Miqrasiya yollarıdır bu. Populyasiya yollarıdır. Miqrasiya, bilirsiniz də, bu Pirallahıda, Artyomda olanlar o körpünün altından ki, o yol açdılar. Oradan körpünü niyə saldılar, bilirsiniz niyə? Ora miqrasiya, balıqın miqrasiya yollarıdır onlar. Və bu kanallar, kollektorlar, kürü vermə yeri yox, miqrasiya yerləridir, populyasiya yollarıdır. Bunu hamı bilsin. Özünü məndən savadlı sayanlar da bilsin. Mən ixtiyoluq deyiləm. Mən öz təhqiqatlarım əsasında danışıram. Və bir daha mən buradan Ekologiya Nazirliyinin rəhbərliyi ilə adını çəkmirəm, çünki cənab xoşlamır onun adını çəkməyə, mən də buradan elə birbaşa deyirəm. Cənab Nazir, xahiş edirəm, tətbiq olunan qadağaların sənədini tələb edin öz işçilərinizdən. Hansı qanunlara əsasən qadağalar tətbiq olunub? Xahiş edirəm, Sovet qanunlarının qadağalarını qabağınıza qoyanda bir yaxşı-yaxşı baxın, görün haçan bu tətbiqatlar haçan aparılıb. Elmi, yəni tətbiqatlar balıqlar haçan, harada tutulur, harada miqrasiya yerləri aradır, populyasiya yerləri aradır, kür vermə yerləri aradır. Onların sənədlərini tələb edin, görün, var yoxsa yoxdur. Mən çünki sizin işçilərdən kimdən soruşuram, deyir, bu həmişə olub. Demirlər, biz təhqiqat apardıq bu il, keçən il. Amma bir daha deyirəm, siz noyabr ayından, aprel ayına qədər Xəzərə birləşən çayların diametrində çox yox, elə sizin qanunuzda var bu. 500 metr diametrində necə ki balıq tutulur, kürlü balıqlar məhv edilir, ora ciddi yanaşın, qadağaya ciddi riayət edin, oradakı balıq tutmasınlar, balıq da artacaq və sizin bəzilərdir, sizin deməyim, Xəzərə və su övzələrinə 5000 balıq buraxıb 100000, 200000, 300000 deməyinizsə ehtiyac yoxdur. Mən yenə hazıram
birlikdə əməkdaşlıq etməyə mən bir daha Ekologiya Nazirliyinin çox işlərini dəstəkləyirəm. Amma bu sahə bərbaddır. Sizin balıq artırma sahəsində heç bir səriştəniz yoxdur. Və bu sahə ciddi yenidən qurulmalıdır. Balıq artırma zavodları kimsə incir incisi üzlərinə deyirəm, elə rənglərinə baxanda bilinir. Balıq artırma zavodları hansı ki Xəzərə birləşir, hamısı brakonyerliyi ilə məşğuldur. Fəhləsindən müdirinə qədər brakonyerliyi ilə məşğuldurlar. Bunu hamı eşitsin, hamı bilsin və mən buradan dövlət qurumlarına deyirəm, xahiş edirəm, Azərbaycanın su hövzələri məhv edilir. Bilərəkdən məhv edilir. Bunun qarşısını almaq lazımdır. Bu qədər, mən sağollaşıram sizinlə. Yəqin ki, həvəskar balıqçılar da bizi başa düşdü. Mən bir daha deyirəm. Kollektorlara şamil deyil qadağa. Kimi cərimə etmək istəsələr və kim keçən il kollektorlarda, yəni Şirvan Kanal, Şaqay, Sarvandır, Leylindir, bunlar hansı ki Belarusiyanın suvarma kanallarıdır. O kanallarda kim cərimə olunub, yenidən müraciət edib məhkəməyə həmin o cəriməni geri qaytardıra bilər. Bu qədər. Mən bir daha balıqçılara deyirəm, səbirli olun. Vaxt gələcək, haqq öz yerini tapacaq və mən bir daha deyirəm, qadağan edin. Populyasiya necə? Qazaxıstanda noyabrdan aprelin 1-nə qədər. Aprelin axırına qədər, mayın 1-nə qədər qadağandır. Noyabrın 1-dən mayın 1-nə qədər. Bizdə də mən noyabrın 1-dən mayın 1-nə qədər təhqiqatlar aparmışam ki, bu vaxtlar bütün kütün balıqlar əsasən hamısı kürülü olur. Elə həvəskar balıqçıların özünə də deyirəm burdan. Fevral ayında gedib niyə tutursunuz kürülü balıqları? Şirvan kanalda, Şaqayda. Gedib siz də tutmayın. Bu sizə də aiddir. Gedib tutduğunuzda heç olmasa balıqların, o kürlülərin yarısı buraxın. Amma buraxmırsınız, siz də əməl etmirsiniz. Mən gələn ildən inşallah biz yeni öz qaydalarımızı təklif eləyəcəyik həvəskar balıqçılara və biz kür vermə vaxtı Azərbaycan Balıqçılar İttifaqı olaraq biz öz üzvlərimizə, Azərbaycan təbiətini sevənlərə və Azərbaycan balıqçılarına, Azərbaycanın su hövzələrini inkişafında iştirak edən və dəstək verənləri biz balıqçılıq, həvəskar balıqçılıqdan çəkinməyi xahiş eləyəcəyik və bu da bizim Azərbaycan Balıqçılar İttifaqının öz qəbul edilməyən qanun kimi biz təklif edəcəyik balıqçılara ki, biz də etiraz olaraq əsl populyasiya vaxtı balıqçılıqdan çəkinək. Sağ olun, biz Azərbaycan təbiətinə, Azərbaycan Respublikasına xidmət edirik, biz vətənimizi çox sevirik, bundan sonra da bacardığımız qədər təbiətə öz tövsiyəmizi verəcəyik və bu yaxınlarda yeni bir tədbirimiz var. Yəqin ki, bu may ayı ərəfəsində olar. Biz su hövzələrinə balıq buraxmağa başlayacaq bir həftə 10 gündən sonra. Sağ olun. 2 ay sizi səbirli olmağı tövsiyə edirəm. 2 ay səbirli olun. 2 aydan sonra balıq bu ildə bol olacaq. Keçən il dediyim kimi. Balıq bu il daha da bol olacaq. Bundan sonra biz birlikdə çalışsaq, belə çalışsaq, balıq bundan sonra yavaş-yavaş artacaq. Artmağa başlayıb. Ona görə də bəzi insanlar fırıldaqlara başlayıblar. Sağ olun.